Salam, hər vaxtınız xeyir, əziz səyahət sevərlər. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Qartal əbəs yerə bugün Azərbaycan şeiri ilə başlamadı. Biz bugün sazın, sözün məskəni sayılan... Qazaqdayıq. Qartal, istəyirsən sən davam elə. Salam, əziz izləyicilər. Mən bugün sizləri dahi şairimiz Səməd Vurğunun Azərbaycan şeiri ilə salamladım. Çünki biz həm Azərbaycanı qarış-qarış gəzirik, həm də elə Səməd Vurğunun vətəni Qazağa gəlmişik. Sonra nə deyim? Molla Pənah Vaqif, Molla Vəli Vidadi, Mehdi Hüseyin, Səməd Vurğun, İsmail Şıxlı kimi görkəmli söz ustalarının vətəni sayılan Qazaqdayıq bugün. Qazağın həmçinin tarixi də olduqca qədimdir. Ona görə də biz buranı 24 saata gəzə bilməyəcəyik. Qartal, bayaqdan imkan vermədin ki, Qazağa yaraşan salamlaşma eləyim. Vaxtım da gedir, məni gecikdirirsən. Mən başladım gəzməyə. Olar mən bir dənə də şeir deyim? Aşıq sənətinin, sazın, sözün vətəni, ozanlar yurdu, Azərbaycanın qərbə açılan qapısı Qazax. Ərazisində Kür, Coğaz, Ehram çayı axan bu rayon, Böyük Qafqazın cənub ətəkləri və Kiçik Qafqazın şimal yamaclarını əhatə edir. Qazaq toponiminin Atabəy hökmdarı Şəmsəddin Eldənizin şərəfinə yaradıldığı iddia edilir. Azərbaycan xalqının etnogenizində yaxından iştirak edən Qazaq Türk tayfası Qaz və Aq sözlərinin birləşməsindən əmələ gəlib. Əski türkçədə ucalıq, yüksəklik, dağ anlamına gəlir. Etnik tərkibi təmiz türklərdən ibarət olan Oğuz, Hun, Qıpçaq, və Geng tayfaları sonradan Xəzər, Qazax, Qosaq tayfalarının böyük axını baş verib. Kenglərin yerli tayfalarla qaynayıb qarışması ilə yuxarı, orta, aşağı və daş salahlı birinci və ikinci şıxlı kəndləri yaranıb. Qazaxda dünya, ölkə və yerli əhəmiyyətli 112 tarixi abidə var. Rayon mərkəzində yerləşən İsrafil Ağa Hamamı, Cümə Məscidi və Seminariya binası bura gələnlərin diqqətini çəkən məkanlardandır. Hal-hazırda dayandığım yer Gəmi Qayası adlanır. Bura Dəli Kür kinofilminin çəkildiyi ərazilərdir. Buradan baxdığımız zaman birinci şıxlı, ikinci şıxlı kəndlərini görmək mümkündür və Kürün digər sahilində isə Qarayazı Tuğay meşələri uzanır. Gəmiqaya adlanan təpə Bakı-Tiblis avtomagistralının sağ tərəfində, birinci şıxlı kəndinin yanında ucalır. Bir tərəfi uçurumdur. Təpənin zirvəsindən Kür çayına mühtəşəm görüntü açılır. Gəmiqaya təpəsinin səthində qədim saxsı qabların parçaları və qırıntılarına asanlıqla təsadüf edilir. Bu parçalar göstərir ki, bu ərazidə çoxsaylı qırmızı, sarı və qara rəngli, müxtəlif ölçülü və təsərrüfat təyinatlı gil qablar, küplər mövcud imiş. Qabların üzərində yapma, cızma və çəkmə üsulu ilə naxışlar vurulmuşdur. Gəmiqayada sistematik arxeoloji qazıntılar aparılmayıb.
Lakin buradakı saxsı parçaların Qazaxın başqa yerlərində tapılan analoji əşyalarla müqayisəsi Gəmi Qaya qədim yaşayış məskənini erkən dəmir dövrünə aid etməyə imkan verir. Gözəl vətən, mənan dərin, beşiyisən gözəllərin, aşıq deyər sərin sərin, sən günəşin qucağısan, şeir sənət ocağısan. Sən nə qədər şeiri əzbərə bilirmişsən, Qartal? Gəlməmişdən əvvəl hazırlaşmışsan hamısını? Yox, buranın torpağından damısın. Bildiyim bütün şeirlər yadıma düşür. Elə ancaq şeir demək istəyirəm. İndi icazə ver, olduğumuz yer haqqında məlumat verim, Qartal bəy. Hal-hazırda Kür və Ehram çaylarının birləşdiyi yerdəyəm. Və burada uzanan meşələr isə Qarayazı, Tuğay meşələridir. Buradakı görüntü möhtəşəmdir. Əgər Qazağa yolunuz düşsə, mütləq bura baş çəkin. Azərbaycanın ilk xalq şairi, görkəmli dramaturq, ictimai xadim Səməd Vurğunun poeziya evindəyik. Gözdə! Gəldi yenə. Şeirlə başlamaq istəyirəm. Olar keç olmasa indi şeirsiz keşək, daha sonra deyirsən şeiri. Ne cəzbərləmişəmsə, bütün yol boyu fikrimdən çıxmayım. Eşitməlisən. Yaxşı, de. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm. Yamandır ayrılıq dərdi. Demə Səməd Vurğun gəldi gedərdi. Unutmaz bu oba, bu mahal məni. Azərbaycanın ilk xalq şairi Səməd Vurğunun poeziya evi 1976-cı ildə şairin 70 illik yubiley münasibəti ilə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə yaradılıb. Poeziya evi foye və 4 zaldan ibarətdir. Foyedə Səməd Vurğunun heykəltaraş Tokay Məmmədov tərəfindən hazırlanmış büstü, yağlı boya ilə çəkilmiş portretləri və ailəsinə məxsus xalça yerləşir. Birinci zal qiraət zalıdır. Burada kompüterlər, kitablar, Azərbaycan və eləcə də dünyanın klassiklərinin portretləri yerləşir. Kötük üstündə Səməd Vurğunun Asəf Həsənov tərəfindən yaradılmış heykəli və özünün tikdirdiyi evin maketi qoyulub. İkinci zalda Səməd Vurğunun həyat və yaradıcılığı, ictimai xadim kimi fəaliyyətini göstərmək məqsədi ilə stendlərdə müəyyən fotolar verilib. Şairin özünə məxsus əşyaları, qızı Aybəniz xanımın poeziya evinə verdiyi samavar, şairin müxtəlif dillərdə yazdığı kitablar yerləşir. Vəkil oğullarının nəsil şəcərəsi də divardan asılıb. Digər stenddə Səməd Vurğunun övladları Yusif və Vaqif Səmədoğluna məxsus əşyalar və kitablar yerləşir. Üçüncü zal Səməd Vurğunun xatirəsini əbədiləşdirilməsinə həsr edilib. Şairin Azərbaycan və başqa ölkələrdə keçirilən yubileyləri zamanı çəkilmiş fotoşəkillər, poeziya evinə müəlliflər tərəfindən hədiyə edilmiş kitablar burada yerləşir. Dördüncü zalda tavandan asılmış Azərbaycan bayrağı və xəritəmiz üzərində şairin dillər əzbəri, şah əsəri olan Azərbaycan şeirindən bir bənd həkk olunub. Thank you.
əslində bir şəhərə getməmişdən əvvəl mütləq sosial şəbəkələrdəki hesablarımızda hara gedəcəyimizi yazırıq və izləyicilərimiz də bizə həmin şəhərdə gəzməli, görməli yerləri bildirirlər. Bir növ bizim marşrutumuzu hazırlayırlar. Rəsim qalleriyası. Bəli, Qazaxa gedəcəyimizi bildirəndə bizə demişdilər ki, mütləq rəsim qalleriyasını görməlisiniz. Bu mənə də maraqlı gəlmişdi. Rəsim qalleriyası. Rəsim qalleriyası 1986-cı ildə Turizm Nazirliyinin əmrinə əsasən yaradılmışdı. 2005-2008-ci illərdə əsaslı təmir edilmişdi və əhalinin ixtiyarına verilmişdi. İndi gedək, içərini gəzək. Gəlmirsən, Qartal? Yox, bir şey tapa bilmədim. Nəyi? Şeir. Şeir demək istəyirəm. Qazaq Dövlət Rəsim Qalleriyası Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin 13 fevral 1986-cı il tarixli əmrinə əsasən yaradılıb. Qalleriya, foye, iş otağı, fond otağı, sərgi salonundan ibarətdir. Muzeydə cəmi 572 əsər var. Bunların 534-ü rəngkarlıq, 11-i qrafika, 23-ü heykəltaraşlıq, 4-ü dekorativ tətbiqi sənət nümunəsidir. ...373 eksponat var. Azərbaycan miniatürləri, görkəmli alimlərin, şair ədiblərin fotoşəkilləri, açıqçalar, qəzet və jurnallar qalleriyanı zənginləşdirən eksponatlardır. Sərgi salonunda 62 eksponat nümayiş etdirilir. Bunlardan 30-u Respublika rəssamlarının işləridir. Qalan 32 eksponat yerli rəssamların əməyinin məhsuludur. 2005-ci və 2008-ci illərdə qalleriya əsaslı təmir olunmuş, tamamilə simasını dəyişib, əhalinin ixtiyarına verilib. Qazaq mədəniyyəti və tarixi ilə zəngin olan bir şəhərdir. Hər bölgədə vaxtımız yetdikcə mütləq tarix diyarşünaslıq muzeylərini gəzməyə çalışırıq. Elə indi də vaxtımız varkən gedək Qazaxın tarixi ilə daha yaxından tanış olmaq üçün diyarşünaslıq muzeyini gəzək. Qazaxda yerləşən tarixi abidələrdən biri də Rus Pravoslav kilsəsidir. Kilsə layihəsini 1888-ci ildə Yelizavetpol qubernatoru şəxsən nəzarətdən keçirmiş və öz imzası ilə təsdiqləmişdi. Qazax şəhərində yerləşən tarixi abidələrdən biri də Rus Pravoslav kilsəsidir. Kilsə layihəsini 1888-ci ildə Yelizavetpol qubernatoru şəxsən nəzarətdən keçirmiş və öz imzası ilə təsdiq etmişdi. 1897-ci il tarixinə olan məlumatına əsasən, Qazax şəhərində Rus əhalisinin sayı 200 nəfəri təşkil edirdi və kilsə bu əhali üçün nəzərdə tutulmuşdu. Rus Pravoslav kilsəsi
1897-1905-ci illərdə inşa edilib. Abidə qırmızı kərpicdən hörülüb və üzərində kərpicdən naxışlar var. Binanın divar sütunlarının qalınlığı təxminən 40-50 cm ölçüyə malikdir. Bu tarixə abidə Sovetlər dönəmində dini məbəd kimi fəaliyyətini dayandırmışdı. Kilsə uzun müddət ambar kimi istifadə olunmuşdu. Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra Pravoslav kilsəsinin binası bərpa edilmişdi. Hazırda Qazaxda Rus Pravoslav icmasının olmaması səbəbindən kilsə dini məbəd kimi fəaliyyətini dayandırmışdı. Azərbaycanda ilk müəllimlər seminariyası Qazaxda fəaliyyət göstərib. 1918-ci ildə Firidun bəy Köçərli Qori seminariyasının Azərbaycan şöbəsini burada açanda böyük çətin ilə qarşılaşıb. O vaxtlar Bakıda vəziyyət qarışıq imiş. Buna görə də qatar Axstafa stansiyasında dayanmalı olur. Bir neçə gün keçir. Qərara alınır ki, Bakıda vəziyyət stabilləşənə qədər seminariya Qazaxda fəaliyyət göstərsin. Ancaq harda? Firidun bəy Köçərlinin xanımı Badi Səba Qazaxa gəlir, el obasına baş çəkir və vəziyyəti danışır. Vəziyyətdən xəbər tutan Kosalar kəndinin sakini Məşədi İbrahim 1910-cu ildə tikilmiş iki mərtəbəli şəxsi mülkünü təmənnasız olaraq seminariyaya verir. ...1918-ci il may ayının əvvəlində Qazax şəhərinin əhalisi və bir neçə kəndin cəmaatı Qafqaz təhsil dairəsi qarşısında vəsadət qaldırır ki, Qori şəhərində yerləşən Cənubi Qafqaz müəllimlər seminariyasının Azərbaycan şöbəsi Qazax şəhərinə köçürülsün və onun əsasında müstəqil müəllimlər seminariyası yaradılsın. Həmin ilin sentyabr ayının ortalarında Firidun bəy Köçərli Qori müəllimlər seminariyası Azərbaycan şöbəsinin Qazax şəhərində açılmasına qərar verir. Qazax qəzasının rəhbərliyi, nüfuzlu şəxsləri seminariyanın normal fəaliyyətə başlaması üçün bütün hazırlıqları gördülər. Məşədi İbrahim Hacı İsmayıloğlu Qazax şəhərində özünə məxsus iki mərtəbəli 17 otaqlı mülkünü seminariyaya hədiyə etdi. 1918-ci ilin noyabr ayının 10-da Qazax müəllimlər seminariyası bu binada yerləşdi və fəaliyyətə başladı. Şərqdə ilk demokratik, hüquqi dövlət olan Azərbaycan Xalq Cümhuriyyəti dövründə xalq təhsili, marifi və mədəniyyətinin inkişaf elətdirilməsində, təhsilin milli köklər üzərində qurulmasında böyük rol oynayan seminariya Azərbaycan üçün, eləcə də Gürcüstan və Ermənistanda yaşayan soydaşlarımız üçün elm ocağı oldu. Seminariya Səməd Vurğun, Mehdixan Vəkilov, Osman Sarıvəlli, Mehdi Hüseyin, Seyfulla Şamilov, İsmail Şıxlı kimi görkəmli ziyalılar yetişdirib. İzləyicilərimiz demişdilər ki, əgər Qazaxa gedirsinizsə, mütləq Qurut Xəngəlinin dadına baxmalısınız. Qurut Xəngəli Qazaxda çox məşhurdur. Görək dadı necədir? Thank you.
Qazağa gəlmişsinizsə, burada sizi mütləq qatlamaya qonaq eləyəcəklər. Bəs qatlama necə hazırlanır? Yumurta, süd, un, yağ, şəkər tozu qatılır, xəmir xalına gətirilir. Daha sonra böyük bir lay şəklində açılır və qat-qat hala gətirilərək yağda qızardılır. Yəni, mən bunun qısa versiyasını sizə izah elədim və əllə yeyilir. Görək, dadı necədir? Ümid edirəm, doğru şəkildə qoparda biləcəm. Yox. Necə yiyirlər? Qəşək fırçıldır əncə. Özümü dayandıra bilmirəm. Çox dadlıdır. Çox xoşuma gəldi. Qazağa gəlmişsəm, mütləq dadına baxın. Və Gürcüstan ilə Qazax rayonu arasında yerləşən Kiçik Qafqaz dağlarındakı zirvələrdən biri Ağ Bozumtul dağ silsiləsidir. Buralarda hələ paleolit dövrünə aid insan fəaliyyətinin izləri var. İbtidai görkəmli qayadaca çapılan məbədlər, 30-a qədər süni mağara aşkar edilmişdi. Avey sözünün özü də təxmin etməyə imkan verir ki, Albanların Ay məbədi burada olub. Toponim Ay evi kimi açıqlanılır. Avey, Avey. Avey dağının özündə və ətrafında abidələr çoxdur. Təsadüfi deyil ki, Respublika hökumətinin 22 fevral 1989-cu il tarixli qərarı ilə Avey Dövlət Tarix Mədəniyyət Qoruğu yaradılıb. Cəbhə xəttinə yaxın olduğundan zirvəsinə hazırda giriş məhduddur. Hal-hazırda Avey Dövlət Qoruğunun ərazisindəyik. Bu qoruğun 3 filialı var. Olduğumuz filial 800 hektara yaxın ərazisi olan damcılı filialıdır. Bura gəlsəniz, dağda 30-a yaxın mağaranı görə biləcəksiniz. Burada qədim insan məskənləri var imiş. Dağın zirvəsində isə Alban məbədi yerləşir. Və təbii ki, deyirlər ki, bura qədər gəlmişsinizsə, mütləq damcılı bulağına su içməlisiniz. Məşhur Azərbaycan şairi Səməd Vurğun damcılını dünyanın 8-ci, Azərbaycanın 1-ci möcüzəsi adlandırıb. Bura Qazax rayonunun əsas istirahət yeri piknik mərkəzidir. Elə ki, yay gəlir, bütün Qazax cəmatı sərinləmək üçün buraya üst tutur. Qonaqlarına da buranı mütləq göstərir. Avey dağının aşağısındakı damcılı bulağı çox mənzərəli yerdə yerləşir. Təbii çatlardan süzülən su damcılarına görə damcılı adlandırılmışdır. Ümumi hündürlüyü 1000 metrə çatan nəhəng qayalardan süzülən saf və duru buz kimi soyuq su damcı-damcı tökülür. Aşağıdakı ovucuda yığılıb bulaq olur. Avey Dövlət Tarix Mədəniyyət Qoruğunun Göyəzən filialının ərazisindəyik. Bura 30 hektarlıq bir ərazidir. Və arxamda gördüyünüz dağ şeirlərdə vəsf edilən
Göyəzən dağıdır. Nadir təbiət abidəsi vulkan püskürməsi nəticəsində yaranıb. Demək olar ki, Qazağın da əsas simvoludur. Qazağa gəldinizsə, mütləq buranı görməlisiniz. Göylərə baş çəkir Göyəzən dağı, axşam açıq olur ayın qabağı, bizim gəlinlərin bayram qabağı, fəsəli yaymağı yadıma düşdü. Mənə deyirəm, bayaqdan harada qalıb bu qartal? Bəs nə? Sənə xüsusi təşəkkürümüzü bildiririk. Bu buraxılışımızda bizi şeirsiz qoymadın. Siz əziz izləyicilər, Qazaqdan olan buraxılışınızı izləyirdiniz. Ümid edirik ki, bəyəndiniz. 24 saat ərzində buranın gəzməli, görməli yerlərini sizə göstərməyə çalışdıq. Növbəti şəhərdə və 24 saatda görüşərik. Hələlik! Hələlik!